ministers, distinguished guests, excellencies, ladies and gentlemen. Bakıda İslam Əməkdaşlıq Təşkilatı ölkələri Gənclər və İdman Nazirləri Konfransının 4-cü sessiyası keçirib. Sessiya Qurani Kərimdən ayələrin oxunuşu ilə başlayıb. Honorable ministers, distinguished guests. Sessiyanın əvvəlki nazirlər toplantısına rəhbərlik etmiş Türkiyənin Gənclər və İdman naziri Osman Aşkınbak konfransda sədrliyin Azərbaycana keçirilini elan edib. Bundan sonra İslam Əməkdaşlıq Təşkilatı Gənclər və İdman Nazirləri Konfransının növbəti 2 il üçün sədrliyi Azərbaycanın Gənclər və İdman Nazirinin səlahiyyətlərini icra edən Azad Rəhimova təqdim olunub. Azad Rəhimov bildirib ki, Azərbaycan İƏT-lə əməkdaşlığa böyük önəm verir. Azərbaycan İslam ölkələrində gənclərin inkişafı üçün əlindən gələn bütün tədbirləri əsirgəmir. Stat. Biz həm də dövlətlər arası əməkdaşlıqda gənclərin rolu ilə bağlı müxtəlif tədbirlər keçiririk. 2017-ci il Azərbaycanda İslam Həmrəliyi ili elan olunub və elə həmin il ölkədə 4-cü İslam Həmrəliyi oyunları keçirilib. Statın sonu. Toplantıda 40-a yaxın İslam Əməkdaşlıq Təşkilatı ölkəsini təmsil edən nümayəndə heyətlərində Gənclər və İdman üzrə Nazirlər, Dövlət Agentliyi və Komitə sədrləri, eləcə də aparıcı beynəlxalq təşkilat nümayəndələri iştirak edib. Tədbir zamanı İƏT Gənclər Strategiyası, Gənclər Fəaliyyəti və İdman üzrə Qətnamələr, Nazirlər görüşünün növbəti 5-ci sessiyasının tarixi və yerinin müəyyən olunması ilə bağlı qərarın və yekun Bakı bəyannaməsinin qəbul edilməsi gözlənilir. Qeyd edək ki, tədbir Azərbaycan Gənclər və İdman Nazirliyinin ev sahibliyi, İslam Əməkdaşlıq Təşkilatı, Dialoq və Əməkdaşlıq üzrə İslam Konfransı Gənclər Forumu və İslam Həmrəliyi və İdman Federasiyasının birgə təşkilatçılığı ilə keçirilir. Cabir Məmmədov, Cəmil Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.